Saatlar nəqrəblər tənbəlləşir gündən günə. Zaman yoxmu, zaman varmı? İlk baharmı, son baharmı? Ötürdüyüm hər bir ildən xatirələr yadigarmı? Gizlimi ya aşikarmı qocalıram gündən günə? İnan, aşağı indikcə ucalıram gündən günə. Sarmaşıqlar sarılıbdı, əllərimə qoymur yazam. Yaddaşıma lənət olsun, bu şəhərdə qoymur azam. Bədən ölər, ruh yaşayar. Məhəbbət ruh daşıyar. Nə edim ki, bədəndən tez ruhum ölür gündən günə. Bu zülmətdə bir şam kimi o da sönür gündən günə. Milyonların arasında tənhalığa qapılmışam. Nə deyirəm, nə gülürəm, sanki daşdan yapılmışam. Cırılmış bir paltar kimi bədənimdən atılmışam. Ciyərlərim vermir nəfəs, baxılaşır gündən günə. Güzgüdəki düşmənlərim yaxınlaşır gündən günə. Ağıllı anlamaz məni, dəlilərin şairiyəm. Dənizlərdə batan, gedən gəmilərin şairiyəm. Qığılcımla alovlanan zəmilərin şairiyəm. Alovlanan zəmilərim külə dönür gündən günə. Yaxınlarım məzarlıqda gülə dönür gündən günə. Gəncəm, amma qəlbim deyir, qoca, yüz vurdum başa. Ürəyin hər döyüntüsü deyir, yaşa, yaşa, yaşa. Nə yaşamaq? Yaşadıqca yaşananlar dəydi daşa. Yazı qışı aşa-aşa yaşayıram gündən günə. Daşıyıram yaraları, qaşıyıram gündən günə. Ağacların yarpaqları bax, tökülür gündən günə. Qurduğum arzulara bax, bax, sökülür gündən günə. Belim düzdür, qəlbim isə bax, bükülür gündən günə. Amma yuxularım deyir, mən hamıdan gec öləcəm. Mən ya dahi bir sənətkar, ya da ki bir heç olacağım.